ayrılmak, aileli. Sadece kimse borç götürür ödüyür, kimse valideynlerin istiyor. Bugün Tibb Universitetinin rezidentura şöbəsində təhsil alan bir qrup tələbə Səhiyyə Nazirliyi önündə etiraz aksiyası keçiriblər. Tələbələr deyir ki, onlar 2018-ci ildə rezidenturaya ödənişli əsaslarla qəbul olublar. Lakin nə 2018-ci ilə kimi, nə də bu il rezidenturanın ödənişli bölməsi olmayıb. Rezidentlər deyir ki, aylıq 170-350 manat maaşla illik 4000 manat təhsil haqqını ödəmək çətin olur. Tələbələri Səhiyyə Nazirliyindən tələb isə təhsil haqlarının ləğv olunmasıdır. Biz Səhiyyə Nazirliyinə və dövlət böyüklərinə müraciət etmək istəyirik. Biz Çeçenə daxil olan rezidentləri pulluya daxil olmuşuq. Ancaq nə bizdən əvvəl, nə də bizdən sonra pullu ödəniş yoxdur. Yəni Bakıda olan müəssisələrdə heç birində pullu ödəniş yoxdur. Biz də dövlətdən xahiş edirik ki, bizim pulumuzu köməkləsinlər və biz həmin pul vasitəsilə təhsilimizi artırmağa sərf eləyək. Bu il yəni xəbərlərdən də eşitdiyimiz kimi abituriyentlərdən 1200-ə yaxın tələbə puldan pulsuza keçirdi. Biz də istəyirik ki, bizə də kömək eləsinlər, biz də ödəşimizi ləğv eləsinlər və həm də yəni ki, boş yerlər qalıb bu il. Artıqlaması da boş yerlər qalıb və həmin boş yerə ayrılan vəsaitdən bizim ödənişimizi ödəsinlər. Rezidentura artıq neçə ildir? 2011-ci ildə rezidenturanı tətbiq elədilər. Biz o ilə düşmüşük. Keçən il demək, biz keçən il qəbul olan... Keçən il qəbul olan rezidentləri. Bizdən qabaq pullu söhbəti, ödənişli söhbət yox idi. Biz özümüz tətbiq elədik. Biz dedik ki, yerlər azalmışdı, istədik bizə yer açsınlar. Bunlar da dedilər ki, öz dövlət maliyyə buraxmayıb, ancaq bu qədər ödəyə bilir. Bizə pullu yerlər açdılar, biz razı olduq, müqaviləni bağladıq. Amma bizdən sonra biz fikirləşdik ki, biz niyə bağladıq? 4000 manat pul ödəyirik biz. Çünki dedik ki, yəqin ki, ildən ilə yəni çətinləşəcək və yerlər azalacaq, pullu təkdə qalacaq. Amma bu il 200 yer boş qalıb ödənişsiz. Biz istəyirik ki, heç nə istəmirik, sadəcə olaraq bizi də keçirsinlər ödənişsizə. Dövlət tak-tak o pulu ayırıbsa, haqqımız da düşə bilərik yəni ona. Harası müraciət, hansısa dövlət qurumlarına müraciət edəmsiniz? Bəli, biz Mehriban xanıma məktub yazmışıq. Bizə dedilər ki, Səhiyyə Naziri, biz ötürmüşük Maliyyə Nazirliyinə, Maliyyə Nazirlər Kabinetə, indi isə bizə Səhiyyə Nazirlər cavab gəlməz. Biz onu istəyirik ki, bizə cavab versinlər ki, məsələ nə yerdədir və müsbət cavab gözləyirik. Siz işləyirsiniz indi xəstəxanada? Bəli, biz rezidentik. 4000 manat necə ödəyirsiniz? 4000 manat, hamımız, yəni, yarımız ailəlik. Sadəcə, kimsə borc götürür, ödəyir, kimsə valideynlərin istəyir. Bizim əslində maaşımız 170 manat idi, o heç nə ödəmir. İndicə 350 manat maaş almalıyıq. O da ancaq 4000 manatı ödəyir və ondan ötəsə keçir. Bir sual verim. Rezidentura təhsili almadan, həkim mütəxəssis kimi fəaliyyət göstərmək mümkün deyilmi? Sadəcə ailə həkimi ola bilərik, o da ki... Neçə ildir bəs təhsil haqqları ödənişdə keçirilib? Bircə il, biz qəbul olan, o da 2018-ci il. Bizdən sonra bu ilkilər ödənişsizdir. Mən yazdığımız, prezidentə yazdığımız ərizəni göstərə bilərəm. Həm bu Leyla, üzr istəyirəm, Mehriban xanıma yönləndirilib, həm də cənab prezidentə. 2018-19-cu ildə burada görə bilərsiniz ki, 631 nəfər bizdə rezidentura birinci turu keçib, ikinci mərhələdə iştirak haqq qazanıb. Amma bizim üçün ayrılan yerlər 312 idi. İki dəfə, yəni demək olar ki, iki dəfədən də bir qədər çox yerlər azaldılmışdı. Biz həmin zaman da müraciət eləmişdik və müraciətimiz nəticəsində ayrılan yerlərdə 39 dövlət sifarişli, 100 nəfər isə dənişli olmaqla yer ayrıldı və məbləğ 4000 manat təşkil edir. Rezidentura müddətimizdə 2 ildən 5 ilə qədərdir. 2 il, məsəl üçün, indi bu il qurtaran rezidentlər var ki, onlar 8000 ödəyirlər. Amma 5 illik rezidentura təhsili alan tələbəni düşünsək və 5 il müddəsi onun ailə həyatı var, məişət qayğıları var, bu 5 il üçün 20 min manat pul edir. Bu da bir rezident üçün çox çətin məbləqdir. İndi tələbiniz nədir? Biz öz adıma danışa bilərəm ki, 192 manat maaşla qəbul olmuşam. Daha sonra prezidentimizin sərəncamı nəticəsində ölkədə maaşlar artırılanda bizə də bu təsir elədi. 255 manat hal-hazırda maaş alırıq. Çox olmuşuq, hamının problemidir bu. Siz neçənci dəfədə qəbula gəlirsiniz? Qəbula neçə dəfə gəlmişsiniz? Bir dəfə. Qəbula öncə səhəkdəsəyir? Bura qəbula deyək, səhəkdəsəyir. Həmin bir dəfə.
5 nəfərdir. Təhsil Nazirliyinə sorğu göndərilib. Siz biraz sakit olun. Oradan konkret cavab alınandan sonra bizə qısa zamanda deyirlər ki, cavab veriləcək konkret ya mənfi ya müsbət. Sizi qəbul edən kim idi? Global Free Power təşkilatı 2019-cu ilə aid hesabatını təqdim edib. Hesabata əsasən, Azərbaycan 137 ölkə arasında dünyanın ən güclü ordusu reytingində 52-ci yeri tutub. Dünyanın ən güclü orduları siyasında ilk üçlüyü ABŞ, Rusiya və Çin tutur. İlk onluqda isə Hindistan, Fransa, Yaponiya, Cənubi Koreya, Böyük Britaniya, Türkiyə, Almanya yer alır. Cənubi Qafqaz ölkələrindən Azərbaycan dünyanın ən güclü orduları siyasında 52-ci, Gürcüstan 85-ci, Ermənistan isə 96-cı yerdə qərarlaşıb. Bundan başqa, Azərbaycan ordusunun fəal ehtiyatı 300 min nəfər sayında qiymətləndirilib. Ermənistanın baş nazirinin Qarabağ Ermənistanındır və nöqtə bəyanatı hamıda təəccüb yaradı və yumşaq desək yalandı. Buna Valdai forumu çərçivəsində Rusiya tərəfi də reaksiya verib. Dünya Qarabağı tam olaraq Azərbaycan ərazisi kimi tanıyır, ona görə də deyə bilərəm ki, Qarabağ Azərbaycanındır və nida. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Soçidə təşkil edilən Valdai forumunda çıxışı zamanı bildirib. İlham Əliyev xatırladıb ki, 25 ildir Dağlıq Qarabağ və ətrafda 7 rayon erməni işğalındadır. O, 1921-ci ildə Qafqaz Bürosunun qərarını təkrarlayaraq qeyd edib ki, orada Dağlıq Qarabağın Azərbaycan tərkibində qalması bildirilir, Azərbaycana verilməsi yox. Dağlıq Qarabağın Azərbaycana verilməsi kimi ifadəni ermənilər işlədirlər. Münaqişədən əvvəl Azərbaycan SSR-nin Dağlıq Qarabağ Muxtar Vilayətində Azərbaycanlı və ermənilər 25-in 75%-i nisbətində yaşayıblar. Münaqişə nəticəsində Azərbaycanlılar həm Dağlıq Qarabağdan, həm də ətraf 7 rayondan qovulublar. Digər sözlə desək, etnik təmizləmə aparılıb, deyə İlham Əliyev bildirib. Bundan başqa prezident Ermənistan rəsmilərinin işlətdiyi Dağlıq Qarabağ xalqı ifadəsinin düzgün olmadığını, Dağlıq Qarabağın Azərbaycanlı və erməni əhalisi ifadəsinin işlənməli olduğunu deyib. Dünən Lüksemburqda Dudelyanş Qarabağ oyunu keçirilib, lakin oyunda xoşa gəlməz anlar yaşanıb. Belə ki, maçın 30-cu dəqiqəsində Qurban Qurbanovun rəhbərliyi etdiyi kollektivin rəqib qapısına vurduğu 2-ci qoldan sonra dron vasitəsilə stadionun üzərinə qondarma Dağlıq Qarabağ Respublikasının bayrağı gətirilib. Bundan sonra Şotlandiyalı referi John Beaton Ağdam komandasının futbolçularının tələbi ilə maçı saxlayıb. Ardınca Lüksemburqun idman naziri Den Kerş Azərbaycan çempionunun soyunum qeym otağına gələrək üzr istəyib. Nazir ölkəsinin Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi saydığını təxribatçıların tapılaraq cəzalandırılacağına deyib. Kerş üzrxahlığını stadionun diktor otağında da elan etdikdən sonra oyun davam etdirilib. AFA rəhbərliyi də baş vermiş erməni təxribatına reaksiya verib. Milli Assosiasiya bəyanat yayaraq baş verənləri pisləyib. Sakit! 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 Narahat olmayın, narahat olmayın, girməyəcək. Girməyəcək, söz verin. Valla, billah girməyəcək. Bilirik, başa düşürük, sakitləşdirin üçün. Öpürük. Oktyabrın sonuna qədər bütün təqaüdçülər öz pensiyalarını müvafiq artımla alacaqlar. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onun sözlərinə görə,
Bu il ərzində Azərbaycanda pensiyanın minimum məbləği 2 dəfə artıb. İkinci mərhələ oktyabrın 1-dən qüvvəyə minərək məbləğ 200 manata çatdırılıb. Ümumilikdə minimum pensiya artımı bu il 72% artımla səciyyələnib. Alıcılıq qabiliyyəti göstəricisi üzrə Azərbaycan minimum pensiya məbləğinə MDB məkanında birinci yerdədir, deyə nəzir bildirib. Sahid Babayev əlavə edib ki, son artım 660 mindən çox pensiyaçını, yəni pensiyaçıların yarısından çoxunu əhatə edib. Əmək haqqının artımı ilə əlaqədar xüsusi şərtlərlə təqaüdə çıxan 100 min vətəndaşın pensiyası da sentyabr ayının sonundan etibarən artmağa başlayıb. Yəni, ümumilikdə pensiya sahəsində ikinci sosial paket 750 min vətəndaşı əhatə edib. Nazir bildirib ki, gələn il orta əmək haqqında 14-15% artım olacaq.